Səfahın Azərbaycanla sərhəddə cəmləştirdiyi silah-sursat və canlı qüvvənin yerləri müəyyən edilib. Bu barədə Telegram kanallarında məlumat yayılıb. Məlumatda İranın Qərbi Azərbaycan əyalətinin Naxtəvan müxtar respublikası yaxınlığında yerləşən Poldaşd şəhərinə yığılan silah-sursatın və əsgərlərin yeni görüntüləri də yer alıb. Səfah kiberi Telegram kanalı isə yazır ki, Səfah rəhbərliyi Naxtəvanla dövlət sərhədi yaxınlığında hərbi təlimlər keçirməyə hazırlaşır.